Hə, suala cavab istəyirəm. Bu Salih müstəmliliyi ilə bağlı nə oldu, nə bitdi? Vallah Salih müstəmlinin bilirsiaclıq aksiyası keçirirdi e, və ailəsinin e, xahişi ilə mən də onun getdi, məyin etdim. Yəni biz onu tövsiyələdi, acıq aksiyasını dayandırsın, o da sağ olsun, dayandırdı onu. Sonra reabilitasiyası ilə bağlı mənə imkan verildi Pentensər xidmətdən ki, mən də prosedurlar diştirə çəlim və ona infuziyalar ilədirs çox saylı və Pentensər xidmətin həkimləri də ona hər tərəfli insafən yardım göstərdilər. Vurdu da kifayət qədər yetkin həkimlər var. Ultrason sınaəsi və sarğılamıs da mən iştirak etdim. Və sadəcə olaraq indi biz e, yəqin ki bir dövlətin humanis qərarını gözləyirik ki o azadlığını e, təmin etsin və hal-hazırda həbs qət imkanlarıda olmuşdur. Bəli, elə bir söz eləyir. oldu, yəni bir fərmanı olmalı idi. Dəhələ aldı bu fərman olmadı hələlik. Yəqin ki e, inşallah olar və o azadlığına qovuşar. Yəni o gündəmdətdir. Bəli, cəh? bəli. İndi əlaqələriniz varmı? Valla mən arabil ara gedirəm son e, deməli 1 20 gün, bəlkə də 1 aya yaxın son yanında olmuşam. İndi artıq o mənim ora gündəlik getmək, yəni icazəm yoxdur. İcazəm özü yoxdur. yoxdur. Yaxıdır, yəni, hə, özü yaxşıdır, yəni. Hə, özü yaxşıdır, bəli. Yoxdur, yoxdur. Hə, özü tam reabilitasiya olunub, yaxşıdır oğlunu da yanında gedib qalıb və vəkili ilə əlaqə saxladım. Vəkil də deyəndə səhətinin normal vəziyyətdədir. Biz daxilində da, və həbsxana daxilində o Həbsxana da hüququma işin özüdür. İnşallah yəqin ki, ən inşallah Allah qadərində azadlığa çıxacaq.